Ah, ça va. Ah, tchou tchou. Deməli, Bakıdan nazir müavini gəlib, Kürdəmir rayon cəmaatın, Ucar rayon cəmaatın, beləncə burada İraq canlarından qoyun kimi yığıb bura, özü içəridə haqqını alıb indi gedəcək. Baxın, baxın cənab prezident, baxın, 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 baxın. Bax, bax, bu cəmaat hərəsi bir ucqar kətdən gəlib, yol pulları da yoxdur, bax. Deməli, içəridə idarə müdürləri, Kürdəmir rayon idarə müdürləri haqqın verəcək, indi yola salacaq. Kimdirsə, nə bilim, bu mavindir, nədir, bilmirəm. Bax, bu cənab prezident, siz də deyirsiniz ki, Azərbaycan vətəndaşlarının qayğısına qalın, bax. Bax, bax, bax. Ay maşallah, ay maşallah, ay maşallah. Bax, hamısı, hamısı ucqar kətdən gəlib, bax. Kirli, kirli, ərəb dubalı, kanal.